Şəmkir rayon polis şöbəsindən rayonun Təzəkənd kəndində toy mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə Mərasimin keçirilməsinin qarşısı alınıb, iştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülüb. Sanitariya epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejimi qaydaları izah olunub. 6 nəfər şəxs barəsində inzibati xətalar məcəlləsinin 211-ci Epidemiya əleyhinə rejimin sanitariya gigiyenası və karantin rejimlərinin pozulması maddəsi ilə protokol tərtib edilərək 200 manat miqdarında cərimə edilib. Mərasimi təşkil edən 2 nəfər barəsində inzibati xətalar məcəlləsinin 53 İkinci, polis işçisinin və ya hərbi qulluqçunun qanunlu tələbinə qəsdən tabe olmama maddəsi ilə protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Onlar bəy və cəlinin atasıdır.